Arılı olun dediğin kimlerdi? Cesaretli, konkret, bildiğimiz adları çekersin. Tek bu his değil. Bazı gençler büyük şehri besinler. İdare etmeyi seversiniz. İdare olunanları idare etmek lazımdır. Kiminse hakkına girmişsiniz mi? Ben o müğayyenlerden epire çıkmıyorum. Ben özüm seçmeliyim. Onların arasında incimesi mənə günah ibrahimi de var. Hayatta da oynuyorsunuz. Bugüne kadar zərbə görmüşsən ya yox? Adını çəkə bilərəm. Dört hərifli Nura Suri. O iktidarı sizə heç kim verməyəcək. Rəsmi iki dəfə nigaha girmişəm. 24 ildir biz bu işdə kürük vururuq. Mən ölü diriltməkdən yorulmuşam. Bəy, xanım məni maraqlandırmır. Sabah saat 17'də. İlhanə xanımın yeri şou biznesdə görsənir. Və o yer mənimdir. Xəzərdə dəyişən cavab.